Vallafada daha çox reklam, daha çox zəng deməkdir. Salam, mənim adım Loğmandır. Mən bir nəqədə ev alqı satqısı ilə məşğul olacağım. Müştəri tapmaq mənim işimin əsas hissəsidir. Bu işdə mənə Lalafa köməkliyi edir. Daşınmaz əmlakını satmaq üçün keyfiyyətli şəkildə çəkirəm. Lalafada elan yerləşdirirəm, reklam bip edirəm. Bunun sayəsində potensial müştərilərdən çoxlu zənglər qəbul edirəm və tez bir zamanda evlərimizi satış edirəm. Daşınmaz əmlakınızı siz də mənim kimi Lalafa şirkətinə həvalə edə bilərsiniz.